Cumhur İttifaqı olaraq ölkəmizin ən gərgin seçkilərdən ilk sınağından Allaha həmd olsun ki, uğurla çıxdıq. Bu sözləri Türkiyənin prezidenti Recep Tayyip Erdoğan özünün Twitter hesabında paylaşıb. Erdoğan seçki zamanı təxribatlara yol vermədən, təzyiqlərə məhəl qoymadan, çətinliklər qarşısında təslim olmadan mübarizə apardıqlarını vurğulayıb. İndi isə 14 mayda əldə etdiyimiz uğuru daha böyük qələbə ilə taclandırmağın vaxtıdır. Prezident 28 may tarixinin Türkiyə 100 ilinin müjdəçisi olacağını deyib. Türkiyə bizdən xidmət gözləyir, Türkiyə gözləyir. Millətimiz bizdən onu hədəfləri ilə bir araya gətirməyi gözləyir. Zəlzələdən zərər çəkənlərimiz yaralarının tezliklə sağalmasını gözləyirlər deyə paylaşımda qeyd olunub.